müstəqil Azərbaycan Respublikası. 16 iyun 1918-ci ildə Tiflisdən Gəncəyə köçərək indiki Gəncə Dövlət Aqrar Universitetinin binasında yerləşdi. 1918-ci il iyunun 17-sində Milli Şura özünü buraxması haqqında qətnamə qəbul etdi və Azərbaycanın Ali Qanunverici Orqanının səsvermə əsasında Müəssislər Məclisinin çağırılması irəli sürdü. 23 iyun tarixində Fətəli Xanxoyski Azərbaycan xalqına müraciətində milli hökumətin təsbit olunması üçün Dost Türkiyənin yardımının əhəmiyyətini vurğuladı. Elə həmin gün hökumət Respublikanın bütün ərazisində hərbi vəziyyət elan etdi. Batum müqaviləsinə əsasən Azərbaycan Cümhuriyyətinə kömək üçün Türkiyə ordusunun ümumi sayı 15 min nəfərə qədər olan 5-ci və 15-ci diviziyaları Gəncəyə göndərildi. 27 iyunda Qafqaz İslam Ordusu Göyçay yaxınlığında Bakı Soveti qoşunları üzərində qələbə qazandı. 1918-ci il iyulun 10-unda Kürdəmir və Şamaxı Qafqaz İslam Ordusu tərəfindən azad edildi. Bakı Sovetinin Gəncə üzərinə hücumunun qarşısı Azərbaycan Türk Birləşmiş Qoşunları tərəfindən alındı. 31 iyulda isə Bakıda Xalq Komissarları Şurasının süqutu baş verdi. Avqustun 1-də Sentrakaspi diktaturası Bakı Fəhlə və Əskər Deputatları Müvəqqəti Rəyasət Heyəti hökumətini yaratdılar. 1918-ci il avqustun 4-də Ənzəlidən gəlmiş Polkovnik Stoksun komandanlıq etdiyi ilk Britaniya dəstəsi Bakıya girdi. Avqustun 11-də Azərbaycan hökuməti Gəncədə ümumi səfərbərlik haqqında qərar qəbul etdi. Gəncədə 3 ay müddətində mühüm qərarlar verildi. 1-ci, 1918-ci il 27 iyun tarixdə Azərbaycan Türk dili Azərbaycan Cumhuriyyətinin dövlət dili elan olundu. 2-ci, Azərbaycan Cumhuriyyətinin vətəndaşlığı haqqında qərar qəbul edildi. 3-cü, sentyabrın 15-də Ceyhun Hacıbəylinin redaktorluğu ilə Azərbaycan qəzeti işıq üzü gördü. 4-cü, hökumətin 24 iyun 1918-ci il tarixli qərarına əsasən qırmızı fonda ağ aypara və 8 guşəli ulduzun təsvir edildiyi bayraq qəbul olundu. 5-ci, 26 iyun 1918-ci ildə isə Azərbaycan dövlətinin ilk nizami hərbi qüvvəsi olan Müsəlman Korpusu əsasında əlahiddə Azərbaycan Korpusu yaradıldı və Milli Ordu təsis edildi. 6-cı, 30 iyul tarixli qərara görə Yelizavetpol adı dəyişdirilərək Gəncə adı özünə qaytarıldı. Karayin qəzası Cəbrail adlandırıldı. Zaqatala Azərbaycanla əbədi birləşdirildi. 7-ci, 1 avqust tarixində Hərbi Nazirliyi yaradıldı. Gəncədə yaradılan Azərbaycan Cümhuriyyətinin idarə edici və qanunverici orqanlarının növbəti hədəfi Bakının azad olunması idi.